Vətən müharibəsində şəhidlik zirvəsinə ucalanlar sırasında baş leytenant Fuad Məhərrəmov da var. İgid zabitimiz bir neçə kəndin alınmasında fəallığı ilə seçilib. Növbəti video materialımızda vətən uğrunda medalı ilə təltif edilən 5 bacının bir qardaşı olan şəhidimizdən danışacağıq. Fuad Məhərrəmov 1994-cü ildə Göranboy rayonunun Zeyvə kəndində doğulub. Orta məktəbi də həmin kənddə bitirən Məhərrəmov digər həmyaşıdlarından fərqli olaraq hərb sahəsini seçib. Elə bu arzu ilə də Heydər Əliyev adına Ali Hərbi Məktəbə daxil olub. Hələ uşaq yaşlarından əldə silah, düşmənə layiqli müqavimət göstərməyə əzmində olan şəhid zabitimiz 2-ci Qarabağ savaşında hünər göstərib. Biz də yalvarırdıq, bir dənə uşaqdır. Ona görə deyir, yalvarırdı qadınım, hardasan ay bala? O da deyirdi ki, canım atarda mən də orada. O biz bilə bilmədik ki, o hansı döyüş, harda döyüşür. Sentyabrın 27-sindən tağım komandiri kimi döyüşlərə qatılan Fuad Məhərrəmov Füzuli rayonu istiqamətində bir neçə kəndin alınmasında iştirak edib. Qaraxanbəyli kəndi uğrunda gedən döyüşlər isə şəhid zabitimiz üçün sonuncu olub. Onlara deyin ki, məndən narahat olmasınlar. Mən buna getməliyəm. Çünki mən buna hazırlaşmışam. Neçə illərdir uşaqlığımdan ürəyimdə bunu bəsləmişəm ki, mən torpağımızı, vətənimizi bu işğalçılardan azad edeyim. Ne olacak? Onlar sonra başa düşecekler, mən elədiklər. Sonra biləcəklər. Mən bunu getməliyim. Deyir, qərarını verir, bu döyüşə də gelir. Onun axırıncı döyüşü olur, son döyüşü olur. 13-ünə kimi danışır Fuad, 13-ünə kimi. Arada olurdu, 2 gün, 3 gün danışmırdı. Deyir ki, zariyyatqam yoxdur. Mən də inandım ki, zariyyatqası yoxdur. Demə döyüşdə olmuş, ona görə danışmırmış. Gecə, gündüz Fuad döyüşdə olubdu. Fuada qədər Məhərrəmovlar ailəsi vətən müharibəsinin ilk günlərində bir şəhid də verib. Ancaq zabit bacısının həyat yoldaşının şəhadət zirvəsinə ucalmasından xəbərsiz olub. İndi həyat yoldaşını və tək qardaşını itirən bacının yeganə təsəllisi torpaqlarımızın işğaldan azad olunmasıdır. Müharibənin ilk başladığı gündə mən yoldaşımı itirdim. Müharibənin ortasında da qardaşım şəhid oldu. Baş leytenant qardaşım şəhid oldu, 5 bacının bir qardaşı. Biz qardaşımızla fəxr edirik, qardaşımız qanı, canı bahasına torpaqların azad olunmağında iştirak elədi. İndi Fuad da, onun şəhid olan yeznəsi Xəqani Nəsirov da haqq dünyasında rahatdılar. Çünki onların qanı yerdə qalmadı. Ruhəngiz Hacızadə, Natiq Hüseyin, Kamran Layifzadə, Göranboy. Bütün şəhidlərimizə bir daha Allahdan rəhmət diləyirik. Onlar ölmürlər, hər zaman bizim qəlbimizdə yaşayırlar.